Qaraqoyunlu elatının şairləri Kamal Qaraqoyunlu ilə Şamıra Gölkəndlinin değişməsi. Kamal Qaraqoyunlu. Şair qardaş Cantəpədə Göyçədə hər qarşı buzbulaqlı görmüşəm. Əzəl gündən o obanın, o elin çomasını uducaqlı görmüşəm. Şamıra Gölkəndlinin cavabı. Canel oğlu göz açdığın oyurdu. Baldırğanlı quzuqulaqlı görmüşəm. Bağçaları, o bağları meyvəli, budaqları mən saçaqlı görmüşəm. Kamal Qaraqoyunlu. Məkanımız yam yaşıllı bir mahal. Bizə doğma neçə zirvə, neçə yol. Baharında hər çiçəkdə beçə bal. Payızını mən sacaqlı görmüşəm. Şahmıraq Gölkəndlinin cavabı. Doğma bilib həm yaxını uzağı, axşam səhər kəvahlı idi ocağı, süfrəsində beçə balı, qaymağı, elimizi mən qonaqlı görmüşəm. Kamal Qaraqoyunlu. Kamal deyir, sevdiyinə əl tutan, baxışında günəş kimi nur saçan, zəkası ilə zirvələrə yol açan, nəsilləri qolbudaqlı görmüşəm. Şamıraq Gölkəndlinin cavabı. Yorğan idi, omurğuza duman sən, bu hicrana dözənmirəm daha mən, Şamıraqam göz açdığım o gündən, kəndimizi çilçıraqlı görmüşəm. Kəndimizi çilçıraqlı görmüşəm.